2020-nin yanvarında yine bu İnqilab keşikçilərinin korpus komandiri, Qüds Brigadasının komandanı Qasım Süleymanı Bağdat'a qətlə yetirildi. Və İran ondan sonra Amerikanın İraqdakı hərbi bazalarına zərbələr indirir, raket zərbələri. Amma nə maraqlıdırsa, orada heç bir dağıntı, heç bir içkidən söhbət getmədi. Sonradan Amerikanın prezidenti, həmin vaxtki prezidenti Donald Trump bildirdi ki, İran tərəfi onları məlumatlandırıb və bildirib ki, onlar öz qürurlarını xilas etmək üçün zərbə indirəcəklər. Bu sadəcə olaraq hərbi bazanın boş ərazilərinə atılacaq. Və o qeyd edirdi ki, hələ o zaman mən həmən gecə prezidentliyim dövründə ən rahat və şirin yatdığım gecə oldu. O zaman bir çoxları bunu biraz da Trumpın uydurması kimi qəbul edirdi. Amma bu ilin aprelində baş verənlər əslində göstərdi ki, bu heç də təsadüfi deyilmiş və əslində elə o da həqiqət imiş. Üçüncü belə bir hadisənin də olacağı, mən elə həmən hadisəyə bənzər bir hadisə olacağını düşünürəm. Çünki İranın BMT-dəki nümayəndəsi verdiyi açıqlamada da belə bir cavab zərbəsinin endiriləcəyini və bunun beynəlxalq hüquq əsasında həyata keçiriləcəyini bildirib. Yəni, elan eləyəcəklər yenə, deyəcəklər ki, biz yerlisiz öldürməyə və o zaman da İsrail hava hücumundan müdafiə sistemləri, Amerika, Britaniya və digərlərində bölgədə olan qüvvələri həmən raket və dronları qarşılayacaq və keçən dəfə olduğu kimi ləğv edəcək. Bununla belə biraz danışıqlı döyüş olacaq. İran öz imicini xilas eləməyə çalışacaq. Təbii ki, İsraildə öz qüvvələrini bir daha yoxlayacaq. O ki, qaldı uçuşların ləğv olunması belə bir hücumun hər an başlaya biləcəyi məncə əndişəsi var. Ona görə də həmən hava şirkətləri riskə getmək istəmirlər və xüsusilə də İsraillə Livan arasında hal-hazırda bilirsiniz ki, kifayət qədər gərgin bir vəziyyət var və bu yaxınlarda Hizbullah qruplaşması İsrailin şimal hissələrini, Colan təpələrini atəşə tutdu, orada 12 nəfər həyatını itirdi və buna cavab olaraq da İsrail misilləmə etdi və cavab zərbələri indirdi və çox mümkün ki, Hizbullahla da savaş əslində qapıda ola bilir. Biliriz ki, İsrailin hal-hazırda məncə məqsəd ondan ibarətdir ki, İran biliriz ki, İsraili faktik olaraq öz proks qüvvələrindən mühasirə eləməyə çalışıb. Livanda Hizbullah, Qəzzada Həmas, Yəməndə Husilər, İraqda Həşd-i Şabi və digərləri. Bir formada İsrail əl qolunu açmaq üçün bu qüvvə, proks qüvvələri əslində sıradan çıxarmaqla İrana zərbə vurmaq istəyir və İranın imkanlarını məhdudlaşdırmaq istəyir və son dövrlər artan bax bu hücumlar, rəhbər şəxslərin, həmin qruplaşmaların bir-bir aradan götürülməsi və zərbələrin vurulması da məhz bundan xəbər verir. O baxımdan İsraildə ikinci cəhbənin açılması məsələsi də gündəmdədir şimal cəhbəsinin, çünki bilirsiniz ki, Livanla sərhədlərdən təxminən 10 minlərlə İsrail vətəndaşı ölkənin içərilərinə köçürülüb. Bu, həm onların sağlamlığının qorunması, həm də mümkün ehtimal edilən hərbi əməliyyatların başlanması ilə əlaqədar ola bilər. Ona görə də həmən hava şirkətləri məhz bu səbəbdən məncə hər an o, necə deyərlər, atəşi müharibənin alovlanacağından ehtiyat etdiklərindən bunu edirlər. Amma İran belə bir əməliyyata başlayacaqsa, təbii ki, onu keçən dəfə olduğu kimi elan eləyəcək. Bu, sadəcə olaraq yenə öz qürurunu qorumaq kimi bir addım olacaq, amma təbii ki, keçən dəfə olduğu üçün bu dəfə əgər eyni şey olacaqsa, bu biraz ironik qarşılanacaq. Belə baxanda ictimaiyyətə açıq xəritələrə, onlayn xəritələrdən söhbət gedir. Baxanda bu dəqiqə İsrail və Livan səmasında təyyarələrinin uçmaması, sərnişin təyyarələrinin uçmamasını biz müşahidə edirik.